Ağsu rayon prokurorunun köməkçisi Şöləquliyeva vəfat edib. APDV Qafqaz İnfo-ya istinadən xəbər verir ki, ötən il prokurorluq orqanlarına qəbul olunan 28 yaşlı Şöləquliyeva xəstəlik səbəbindən dünyasını dəyişib. O, Bakı şəhərində dəfn edilib. Qeyd edək ki, prokurorluq orqanlarına yeni qəbul olunan Şöləquliyevanın prokuror kimi ilk və son iş yeri Ağsu rayon prokurorluğu olub. Allah rəhmət eləsin.